Salam millət, xoş gördük kəsi. Mən sizə bu günləri Amerikanın rezerv fonuna daxil etmək istədiyi 5 coinlə və kripto zirvəsindən danışacağam. Videomuzu keçməmişdən əvvəl kanala abunə olmağı, videonu bəyənməyi və şərh bölməsində fikrinizi bildirməyi unutmayın. İndi isə o 5 coin hansıdır və bu videonu nə üçün çəkirəm? Bildiyimiz kimi bir neçə gün əvvəl X-da Trump'ın belə bir paylaşımı oldu. Bildirdi ki, biz Amerikada kriptovalyuta ehtiyat fondu yaratmaq istəyirik və ehtiyat fonduna daxil olan 5 coin var. Bu coinlər daha doğrusu Bitcoin, Ethereum, XRP, Solana və ADA'dır. Yəni bu xəbər gələn andan etibarən bu 5 adda coində qalxışlar həyata keçdi. Təbii ki, burada longsular və spotdan alan adamlar avtomatik olaraq qazanmış oldu. Özü də çox yüksək məbləğdə. Təbii ki, vadəli işləmlərdə, yəni futuresda daha çox qazandılar, nəinki spotda olanlar. Və həmin an, xəbərin gəldiyi andan etibarən spotdan alanlar belə qazandı. Yəni tək köhnədən alanlar deyil. Bu 5 coin də hamısı sadəcə mənim burada bir dənə sevmədiyim ADA idi və o coin heç vaxt sevmirdim. Çünki XRP kimi o da versin sürünürdü və insanların gözündən düşmüş bir coin idi. Və sabahları daha doğrusu mən bir şey dəstini diqqəti çatdırım. Trump burada bu fikri deyir. Amma Amerikada belə bir qanun var ki, Trump'ın dediyi ilə o qanun həyata keçmir. Mütləq şəkildə onu parlament təsdiq eləməlidir və parlament təsdiq edəndən sonra o qüvvəyə minmiş olur. Yəni prezident istədiyi qərarı verir və o həyata keçmir Amerikada. Prezident bu fikri verir, onu təsdiqləyən parlamentdir. Parlament təsdiqləyəndən sonra bu proses həyata keçər. Bu proses həyata keçdiyi andan etibarən artıq avtomatik olaraq bu coinlər yüksəlməlidir. Necə ki, bu bir xəbərə yüksəlirsə, bu qanun qəbul olunan etibarən siz bu coinləri təsəvvür eləyin də, yəni özünüz təsəvvür eləyin. Və artıq akulalar bu coinləri yığıb. Yəni adanı vapşe yığıblar. XRP-ni cəmaət $5 gözləyir. Çünki burada Simpsonlar və s. faktorları var. Əlavə olaraq da yəni ETF söhbətləri var. Hansı XRP-nin yayları üzərində ETF yaratmaq istəyirlər. Hansı ki ETF yəni coin almadan birbaşa coinə sahib olmaq. Yəni səhmlər kimi düşünün. Və sabahki kripto zirvəsi olacaq. Kripto zirvəsində də Trump nələri açıqlayacaq? Bu çox mühüm məsələdir və mən hamıya tövsiyə edirəm ki, yəni mütləq şəkildə Trump'ın X-da səhifəsinin və müəyyən proqramlardan istifadə edərək kriptovalyuta xəbərlərini oxusunlar. Çünki bu kriptovalyuta mən həmişə dediyim kimi yüksək risk sahədir və konkret olaraq yəni əvvəlki dönəm deyil. Yəni burada ayı dönəmi, boğa dönəmi bu söhbətlər artıq yoxdur. Altcoin rallisi və s. Bu söhbətlər artıq olub, konkret manipulyasiyalar və dövlətlərin birbaşa müdaxiləsidir. Əlavə olaraq Belarusiya prezidenti hansı ki Lukashenko belə artıq deyir ki, biz niyə mining etməyək? Yəni dövlətlər artıq burada çox maraq göstərməyə başlayıblar və gələcəyin, yəni təsəvvür edin, dövlətlər bu işə qarışırsa, yəni bunları rezerv eləyirsə, mininginə dəstək verirsə, avtomatik indi siz gələcəkdə bunların qiymətini düşünün də. Yəni kağızı pulun tədricən dəyərdən itməsi və kriptovalyutaya keçid. Amerikada onsuz da insanlar əllərində olan dollarları evdə saxlamaq əvəzinə kriptovalyuta yatırırlar. Çünki onların əldə tutduqları dollar düşür, inflyasiyaya uğrayır, amma kriptovalyutaya yatıranda avtomatik olaraq bugün mənfi getsə də bilir ki, sabahları müsbət nəticə əldə edəcək. Təbii ki, nəyə yatırmağı çox önəmlidir və hansı ki, bizim qonşu İranda belə yəni mininglərə üstünlük verirlər. Rusiyanın özü yəni Bitcoin ilə maraqlıdır. Nəinki bu saydığım dövlətlər, hansı ki, saymadığım bir çox dövlətlər də var ki, hansı ki, rəsmi Bitcoin kimi kriptovalyutanı öz pul vahidləri qəbul ediblər. Ona görə də siz diqqətlə çalışın, coinləri analiz eləyin və mütləq şəkildə mənə yazanlara da bildirirəm ki, müəyyən xəbərlərdən, müəyyən yerlərdən, hansılar ki, orada X-də əsas, yəni X-da böyük akulaların, yəni belə deyək, Elon Musk kimi, Trump kimi insanların mütləq paylaşımlarına diqqət yetirin. Çünki
yüksək məbləğlə girən adam mütləq şəkildə bu şeylərlə maraqlanmalıdır. Yəni məsələn 30-40 dollarla əməliyyat aparan adamlar o qədər maraqlı deyil Tramp nə deyəcək. Çünki onun 50 dolları, yəni 50 dollara ad almışdısa 80 sentdən onun pulu, yəni 2 dollar da olsa çox böyük bir məbləğ eləmir. Ona görə oturub o bütün gün xəbərləri izləmir. Siz də mütləq şəkildə yəni bu şeylərə diqqət yetirin. Əlavə nəsə fikriniz olsa, sözünüz olsa rəy bölməsinə yazın. Belə xüsusi köməkliklər lazım olarsa Telegramdan da yaza bilərsiniz mənə. Və başqa digər videolar da var. Pul vurma, pul çıxartma, Binance-da yəni yeni qeydiyyatdan keçmiş insanlar nələr etməlidir və s. Bu haqda da videolar kanalda var və girib yararlana bilərsiniz. İnşallah ümid edirəm bu video xoşunuza gəldi. Bu qədər. İndi isə biz burada baxaq görək Redcoin var idi, hansı ki bu günləri bağlanmışdı alım satımı. İndi alım satım açılır və hal-hazırda 0.71 sentdən işlem görür. Bunu amma çox təpədən alan adamlar var idi. 1.24-dən və yaxud da 80 sentdən alan adamlar var idi. Amma məncə kimsə yüksəkdən almışsa bu coini, Redcoin-i tələsməsin. Yəni dəyər dəyməcə satmağa tələsməsin, biraz səbirli olsun. Bu iş mütləq səbir tələb edir və kimsə də Binance-a qeydiyyatını keçmək istəsə, spota və future-sa yaxşı komissiyalar əldə etmək istəyirsə, mənim referalımla qeydiyyatını keçə bilərlər və bundan yararlana bilərlər. Belə sağ olun, salamat qalın. İnşallah növbəti videoda görüşərik. Hələlik.